Şou dünyasının tanınmış simaları ilə illərdir çiyin-çiyinə çalışan Şəlalə Maqsudova bu həftə Uğura gedən yol klipinə təqdimat etdi. Bu təqdimata gələnlər də oldu, boyun qaçırıb dəvətdən yayınanlar da. Müsahibə zamanı Şəlalə xanım özü də həm bu məsələ, həm də digər məqamlarla bağlı eksklüziv açıqlamalarını və sərt ismarıcılarını göndərdi. Üzərində haqqı olduğunu düşündüyü müğənnilərin onu tək buraxmasından şikayətlənən modelyer Şəlalə Maqsudova çalışdığı sənət adamlarını qınaq atəşinə tutdu. Mən əvvəllər belə bir fikirləşirdim ki, bu sahə güvənsiz sahədir. Amma bugün onun tam möhrünü vurdum ki, gerçəkdən bu sahə insanları güvənsiz insanlardır. Haradasa bir 5-6 nəfəri çıxmaq şərtilə. Sözümü deyib yerə düşməkdənsə deməmək daha yaxşıdır. Çünki əvvəlindən, belə deyim, inanmadığım insanlar da var idi. Təbii ki, bəzi insanlar, belə deyim, ancaq işi keçəndə yaxşı olur, işi keçməyəndə yox. Konkret adlar çəkib, hədəfinə saldığı sənətçilərdən danışan modelyer yaddaşına bu gedişlə hələ çoxlarını həkk etməli olacaq. Rəhim rəhimli burada olacaqdı. Hətta səhər mənə səs də göndərdi ki, pasiyerdədir, yatır, çağırsam gələcəkdir və çağırdım da təbrik elədi səhər-səhər. Nisə xanımı çağırmışdım, dedi gələcəm, Firuzə xanımı çağırmışdım, dedi mütləq gələcəm. Yox, Nisə xanım dedi ki, saat 2-də çəkilişim var, gələ bilməyəcəm. Mən dedim ki, saat 1-dədir mənə tədbirim, gələ bilərdiniz. Neynək, bu hamısı mənim yaddaşıma yazıldı. Yəni, oradan heç nə silinmir. Hər uğurunu aldığı zərbələrə borçlu olan Şəlalə Maqsudova ən gözəl cavabın işini təqdim etmək olduğunu vurğuladı. Əslində, hər bir işim bir zərbədən sonra olub. Ki, mən o zərbəni alanda istəmirəm ki, dillə dava edeyim. Yox, o mənim heç aldığım tərbiyədə də uyğun deyil. Son vaxtlar həyatımda o qədər şeylər yaşadım ki, qırğınlıqlar yaşadım. Dost dediyim insanlardan zərbələr aldım. Axı, mən həmişə fikirləşirəm, yaxı, mən elə deyiləm, niyə qarşı tərəf mənə belədir? O yüzdən dedim, yox, mən dillə heç vaxt məndən iş alınmaz, ancaq mən işimlə özümü göstərmək istəyirəm ki, bax, mən işimlə səni o şilləni vura bilərəm. Müğənnilərdən uzaqlaşmaq istədiyini söyləyən Şəlalə xanım, sənətçilərdən artıq təşəkkür yerinə maddiyyat görmək istədiyini də açıq şəkildə söylədi. Əvvəllər o çox olardı ki, məsələn, hansısa bir qiymi gözləyirdim ki, təşəkkür etsin. Amma artıq o təşəkkürə belə ehtiyacım yoxdur. Çünki illərimin əziyyətim var. İllərim çox əziyyətlər çəkmişəm. Bugünə gəlib çıxdığıma qədər. Gözüm nuru gedib, gecələrimi qoymuşam, belə deyim. Artıq əgər hansısa bir müğənnə gəlib desə ki, hansısa bir işimi istəyirəm təşəkkürə, deyərəm yox. Modelyeri Angelina Jolie obrazına salan qrimçi xanıma güvənən Şəlalə Maqsudova ondan yerdən göyə qədər razı olduğunu söylədi. O mənə deyəndə ki, mən Angelina Jolie kimi məni qrim eləyə bilərsən, yəni bir pauzadan sonra dedim ki, eləyərəm. Yəni ki, gözləmirdim. Amma yəni, belə deyim də, Nura, belə deyim də, bax, yeganə insandır ki, Nura xanım, əlinin altında yatıram. Bilirəm ki, istədiyim effekti alacam. Amma başqalarda hansısa bir xanımın yanına gedəndə güz gəlimdən düşmür. Yox, burası belədir, yox, burası. Amma Nura xanıma deyirəm ki, bax, bunu istəyirəm. Artıq bilirəm ki, güzgünü göstərəndə, mən tam başqayam. Sözsüz ki, bu təqdimatda modelyerin gözünü yolda qoyanlarla yanaşı, onu tək buraxmayanlar da oldu. Çox maraqlıdır modelyer üçün, həqiqətən çox vacib bir iş görüb. Mən deyərdim ki, modelyerlər arasında ilkə imza atıb, klip, plan. Yəni, bunlar mən görməmişəm modelyerlərdə ki, kimsə klip çəksin. Hətta orada mən gördüm, elə boks hərəkətləri vardı. Şəlalə xanımı mən də təbrik edirəm. Növbəti uğurunu da gözləyirik, növbəti klipini da gözləyirik. Bu klipə dəvət aldığım üçün çox təşəkkür edirəm. Ümid edirəm ki, növbəti kliplərdə yenə öz dəstəyimizi, köməyimizi əsirgəməyəcəyik. Bol-bol uğurlar arzu edirəm, çünki mən həqiqətən bayaq da qeyd elədim, Azərbaycan şov biznesində bir xanım üçün irəli getmək çox çətindir. Özdəki öz zəhməti ilə gedərsə, bu
iki qat çətindir. Ona görə də Şəhərlə xan bunu bacardısa, demək o çox güclü xanımdır. Ərsiyə gətirdiyimiz bu qısa film Azərbaycanda həm Şəhərlə xan üçün modelyer olaraq ilkdə, həm də ümumiyyətlə Azərbaycanda action janrı hələ indi-indi inkişaf eləyir. O da yəni bizim əhatəmizdədir, yəni bizim əlimizdədir, belə deyək. Biz çalışırıq ki, bu sahə daha da çox inkişaf eləsin. Eskizlərim ana. Eskizləri gətirin. Əslində, hər bir uğur adətən pislikdən sonra gəlir. Bu günə qədər qarşımı kəsənlərə yalnız bir cavabım var. O da əziyyətim və sənətimlə qazandığım uğurum. Biz də sonda Şəlalə xanıma çıxdığı bu yolda uğurlar arz edirik.